Mərhum xalq artisti İlhamə Quliyevanın övladlıq oğlu Orxan Nadirovla bağlı yeni fakt açıqlanıb. Bu barədə Səni Axtarıram verilişində əməkdar jurnalist Xoşqədəm Hidayət qızı danışıb. Moldovadan Ramil mənə dedi ki, onu axtarmağa nə ehtiyac var? Yeri bəllidir, oradan çıxarmaq lazımdır. Bir çox insan belə deyir. Qeyri-rəsmi məlumata görə onu Baş Kəşfiyyat İdarəsi saxlayıb. Müğənnə Ayan Babakişiyeva həmkarı Nuranın ifasından sonra Çağır Məni mahnısından danışıb, bununla bağlı o Instagramda paylaşım eləyib. Əslində bu videonu paylaşmağımın səbəbi var, həmkarların da özünə məxsus ifa eləyib, yeni nəfəs veriblər. Ancaq bu mahnı mən və mənim kimi Baloğlan Əşrəfovun sevənləri onun ifasında sevdi, dinlədi. Çağır Məni mahnısı üçün Baloğlan müəllimin özü ilə danışdım. Hələ də xatırlayıram, görüntülü danışdıq və halallığını aldım. Hətta ilk dəfə maşın şouda təqdim elədik və bir gecədə yenidən sevildi. Bugün başqa janrlar da dinləmək mənə də çox xoşdur, deyə Babakişiyeva bildirib. Qeyd eləyək ki, söz gedən mahnını mərhum əməkdar artist Baloğlan Əşrəfovdan sonra Ayan Babakişiyeva, Üzeyir Mehdizadə, son olaraq isə Nuran səsləndirib.